Həyətində quyu qazdı ki, su çıxarsın, əvəzinə neft çıxdı. Cəlabat sakini iddia edir ki, quyudan çıxan qara rəngli maddə neftdir. Bu maddənin qoxusu da nefti xatırladır. ATV Xəbər Cəbrail Süleymanovun iddiasını araşdırıb. Quyudan çıxan həqiqətən mi neftdir? Sualın cavabı sujetdə. Həyətində su quyusu qazdıran kənd sakini böyük sürprizlə qarşılaşır. Cəlləbadın Xanəgah kəndində yaşayan Cəbrail Süleymanov qazdırdığı quyudan su əvəzinə neft çıxdığını iddia edir. Cəbrail Süleymanov deyir ki, may ayında ailəsinin suya olan tələbatını daha da yaxşılaşdırmaq üçün quyu qazdırmaq fikrinə düşür. Arteziyan quyusu qazılandan sonra oradan gələn qəribə qoxu Cəbraili təəccübləndirir. Qazdırdım ki, yəni istifadə eləyim, su çətinliyi aradan qalxsın. Bunu qazdırandan yəni sonunda quyuda gördük ki, quyudan neft çıxır. Quyunu bir neçə dəfə yudurtdum. Kompresorlarla yudurtdum bir neçə dəfə, dedilər ki, təmizlənə, gördüm ki, əksinə yenə həmən vəziyyət. Ev sahibi deyir ki, quyudan çıxan maddə hara tökülərsə orada ot bitmir. Üstəlik bu maddənin qoxusu da nefti xatırladır. Adı torpağa vurmuşuq, torpaqda heç göyərmə də baş verməyib. Yəni motor indi yanıb, 2-3 dəfə də motoru üstü yaparmışam. Motor işləmir, yəni motorun içində hərəkət elədiyinə görə motoru müəyyən hissələrin xarab eləyir bu. Neft olduğuna, yağ olduğuna görə, belə qatı olduğuna görə. Quyunun qazılması üçün 3500 manatdan çox vəsait xərclədiyini deyən Cəbrail Süleymanov məsələ ilə əlaqədar aidiyyəti qurumlara müraciət edib. Quyudan çıxan maddədən aidiyyəti üzrə nümunələr də göndərib. Rayon icra hakimiyyətinə müraciət eləmişik. Yəni baxılsın, araşdırılsın, xahiş eləmişik ki, görək bu nədir, bəlkə bir hansısa bir gələcəkdə bir problem yaşanara bilər burada. Yəni hələ ki, heç bir xəbər yoxdur. Məsələ ilə bağlı Dövlət Neft Şirkətinə müraciət etdik. SOKAR-ın mətbuat katibi İbrahim Əhmədov bildirdi ki, Cəlləbadda baş verən bu hadisə ilk deyil və ara sıra Azərbaycanın müxtəlif bölgələrində belə hallara rast gəlinir. Belə ərazilərdə aşkar olunan neft yataqları o qədər də zəngin deyil və sərmayə qoyuluşları üçün oranın ehtiyatları kifayət etmir. Ölkəmizin müxtəlif regionlarında rast gəlinən neft yataqlarında hasilat işlərinin təşkili hazırki məqamda hələ rentabilli deyil. Lakin digər tərəfdən yer üzünə çıxan neft orada yaşayan insanlar üçün müəyyən narahatçılıq yarada bilər. Məsələn, neftin su ilə qarışması halları olur. Və belə olan hallarda insanlar SOKAR-a birbaşa və icra hakimiyyəti orqanları vasitəsilə müraciət edə bilərlər. İbrahim Əhmədovun sözlərinə görə, əgər həmin quyudan çıxan maddənin neft olması müəyyən edilərsə və bu sakinlər üçün problem yaradarsa, SOKAR-ın mütəxəssisləri həmin bölgəyə gedərək neft çıxıntılarını məhdudlaşdıra bilərlər. Səadət Ayazqızı, Zaur İsmayılov, Heydər Məmmədov, ATV Xəbər.